adımla min ömür yaşa sen kızım. Adınla olsun çok duygulandım. Adınla min ömür yaşa sen kızım. Değerli soydaşlar, tekrar sizleri salamlayıp akşamınız hayır olsun deyirəm. Azizler, ancaq o kadar musiqiyə qapıldıq ki, dostlarımızla biraz danışdıq. Ancaq bir başqa qonağımız vardı ki, bu dostumuz deməli Həsən Bəycili İsveçdən olaraq dəvət edib gətirmişdilər. Bu dostumuz Səttar bəy Sezgindir, federasyon başkanı. Ancaq zamanımızın kısıtlı olduğu için Səttar bəy fəqət istəyirəm ki, sizlər bir salamlasın. Bu konsertin Həsən Bəycili dəvət etdilər. Özü də demək olar ki, elə neçə gündür Həsən Bəycili'nə birlikdə dolaşır, gəzişir. Təsiratı nə oldu? Buyurun Səttar bəy. Çox sağ olun Məmək Səttar bəy. Mən icazə verin, birinci olaraq sizin radyonun dalğaları ilə əziz və həmvətənlərə salamlayım. Bütün bizim səsimizi duyanlara salamlar və saygılarımı sunum. Və sizdən təşəkkür edirəm ki, bu boyda zəhməti qəbul etdiniz. Doğrudur, bu zəhmət əslində Həsən bəy gil üçündür, Həsən bəy Dəmirçi gil üçündür, bizim mədəniyyətimiz üçündür, musiqimiz üçündür çəkdiyiniz bu zəhmətlər. Amma mənim yeri var, sizdən təşəkkür edirəm. Biz Azərbaycan Federasyonu olaraq Həsən Bəygili bura çağırdıq, qabaqdan da çağırmışaq. 1997-də Həsən bəy Dəmirçi qrupu ilə Həsən bəy ilə tanış olduq. Bildiyiniz kimi Həsən bəy Dəmirçi 3 nəfərin adını mən çəkə bilirəm. Təbrizdə siz Təbrizlisiniz, Təbrizdə böyümüsünüz, məndən yaxşı bilirsiniz. Ancaq biz də musiqimizi, mədəniyyətimizi sevdiyimiz üçün izləyirik. O 3 nəfərdən biri Həsən bəy Dəmirçidir, biri rəhmətlik Mahmud Şatriyan və Əla Fərşbaf. Bunlar o ağır günlərdə musiqimizi qoruyub saxlayandır, tarı qapı-qapı, kamançanı qapı-qapı gəzdirib və indi bu əzlərimizi yetirən insanlardır. O yüzden bizim bulağa çağırmaqdan mən çox mutluyam və Həsən bəy Dəmirçi tək musiqi ilə məşğul olmur, millətimizin mədəniyyətini, millətimizin kültürünü musiqidə hələ heç onu qoruyub saxlamaq istəyir. Dilimizin rəsmi olmasına gecə günü çalışır. Ona görə də bu qrupu bir çağırdıq və bildiyiniz kimi birinci konsertlər Göteborg'da oldu, ondan sonra Stockholm'da oldu. Böyük təsir bağışladı dinləyənlər hamısı, musiqini eşidənlər hamısı böyük təsir aldılar və nəhayət qismət oldu, sizlə də görüşdü. Mən bir daha təşəkkür edirəm və belə gəlişlərimizin ümid edirəm bundan sonra çox olsun, əl-ələ verməklə bunları çoxalda bilərik. İnşallah. Biz inşallah Səttar bəy siz uzaqda deyilsiniz, İsveçdəsiniz. Telefon bağlantısı ilə də sizi radiomuza qonaq edəcəyik. Təşəkkür edirik. Ancaq mən burada əziz soydaşlar bir şey xatırladım ki, Həsən bəycilin Norveçdə olmaları, Oslo'da olmaları bir çox dostlar Məmət Rıza təşəbbüsü ilə deyir. Yox, buradakı Azərbaycanlılar əl-ələ verdi və Həsən bəycil burada bizim qonağımız oldu. Əziz dostlar, bir qısa musiqi nümrəsi verib həmən Həsən bəyi efirə alacağız. Bizdən ayrılmayın. Sağ olun Səttar bəy. Təşəkkür edirəm. Sağ olun.